Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi paytaxt ərazisində qeydə alınan zəncirvari qəza ilə bağlı məlumat yayıb. Məsələ ilə bağlı açıqlama verən idarənin baş inspektoru polis mayoru Araz Ələsgərli hadisənin gecə saatlarında metronun Memar Əcəmi stansiyasının yaxınlığında qeydə alındığını bildirib. Belə ki, Hyundai, Toyota, Renault, Mercedes, Toyota Prado, Hyundai və Kia markalı avtomobillər toqquşub. Nəticədə avtomobillərə ciddi maddi ziyan dəyib. Hadisə avtoxuliqanlıq zəminində qeydə alınıb. Qəza zamanı nəqliyyat vasitələrində olan hərəkət iştirakçılarından birinin diz qapağında xəsarət müəyyən edilib. Ərazisə baxış keçirilib və toplanılmış materiallar Bakı Şəhər Dövlət Yol Polisi tərəfindən ibtidai istintaqın aparılması üçün Nəsimi rayon polis idarəsinə təqdim olunub. Araşdırmalardan sonra hadisəyə hüquqi qiymət veriləcək. İlkin məlumata görə qəzaya Hyundai və Toyota markalı avtomobillərin sürücülərinin avtoxuliqanlıq etməsi səbəb olub. Hadisə zamanı 7 maşına ziyan dəyib. Onlardan 3-ü əzilib, yəni ciddi maddi ziyan dəyib. Toyota markalı avtomobilin sürücüsü hadisə yerindən qaçıb. Hazırda onun kimliyinin müəyyənləşdirilməsi istiqamətində işlər görülür. Araşdırmanın sonunda yol nəqliyyat hadisəsinə səbəb olan bütün şəxslər məsuliyyətə cəlb ediləcək. İctimaiyyətə əlavə məlumat veriləcək deyə o qeyd edib.